İmzalar atıldı, 7 rayon verilir, Şuşa verilir. Hadrut, Ağdərə və Xocavəndin geri alınması haqqında heç bir maddə yoxdur. Publikaz xəbər verir ki, bunu Ermənistanın keçmiş səfiri Mikhail Minasyan deyib. O bildirib, Arsaq Respublikasının gələcəyi haqqında heç bir cümlə yoxdur. Erməni xalqının orada yaşaması ilə bağlı heç bir cümlə yoxdur. Ordumuz 44 gün boyunca qəhrəmancasına döyüşdü. Nikol Paşinyan xalqa yalan danışdı. Lənət olsun sənə, Nikol.